Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV Aktual izləyirsiniz. Bugünkü efirimizin qonağını böyük məmnuniyyətlə sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı Arzu müəllim Nağıyevdir. Arzu müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Çox sağ olun, minnətdaram mən də sizə. Öz növbəmizdə təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz. Bilirəm, işiniz çoxdur, amma bizim üçün vaxt ayırdınız. Dünya televiziyasına gəldiniz. Aktual verilişində iştirak edirsiniz. Buna görə sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, minnətdaram. Mənim borcumdur. Başqa heç bir söhbət olmaz. Təşəkkürlər. İcazəsizsə söhbətimizə başlayaq. Arzu müəllim, bu günlərdə dünya azərbaycanlılarının 5-ci qurultayı öz işini sona çatdırdı. Və qurultayımız Şuşamızda keçirildi. Bu tarix bir hadisədir. Şuşada keçirilən qurultayda Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənabları çıxışı zamanı bir çox mesajlar verdi. Gəlin söhbətimizə məhz bu mövzu ilə başlayaq. Buyurun. Təşəkkür edirəm. Ümumiyyətlə, dünya azərbaycanlıların 5-ci qurultayının Şuşada keçirilməsi, məhz Şuşa ilində Şuşada keçirilməsi, eyni zamanda Şuşa bütün dünya azərbaycanlıların necə bir istəhli, eyni zamanda ümumiyyətlə daimi qəlbində olan bir şəhər olması bu çox mühüm bir məsələ idi. Məhz 5-ci qurultayında Şuşada keçirilməsi təbii ki, bu həm ermənilərə ilk növbədə, eyni zamanda bütün dünyaya bir mesajdır ki, bəli, Şuşa bütün azərbaycanlıların mərkəzidir, Şuşa bütün azərbaycanlıların sevimli və istəhli şəhəridir və elə bir məntəqədir ki, daimi burada dünya azərbaycanlıları toplaşacaqdır və bu məsələlər daimi davam edəcəkdir. Təbii ki, cənab prezident İlham Əliyevin bir fundamental çıxışının, mən deyərdim ki, şahidi olduq. Əgər o çıxışı bir neçə istiqamətdə biz böləsi olsaq, görərik ki, Şuşa bəyannaməsində, eyni zamanda Şuşa görüşlərində cənab prezident həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən, həm beynəlxalq səviyyəli görüşlər cəhətdən çox mühüm çıxışlarla, eyni zamanda istiqamətlərlə yadda qaldı. Əsas məqam ondan ibarətdir ki, birinci mən düşünürəm ki, diaspora təşkilatları gələcəkdə öz işlərini qurmaq üçün mütləq bir istiqamət əldə etdilər. Yəni, bütün dünyanın məlum məsələdir ki, 65 ölkədən 400-dən çox azərbaycanlı toplaşmışdı və bu azərbaycanlılar öz dövlətlərinə qayıtdıqdan sonra məlum məsələdir ki, bütün qitələri əhatə edən məhz diaspora təşkilatları var idi və gələcəkdə Azərbaycanın xarici siyasətini, eyni zamanda Azərbaycanın daxili siyasətini, bütün keçirilən islahatları bütün dünyaya yaymaq istiqamətində çox ciddi addımlar atacaqlar və bu istiqamətdə cənab prezidentin tövsiyələri mütləq şəkildə bir daha özünü göstərdi. Digər məsələ Ermənistanla olan münasibətlərimiz. Məlumdur ki, son 5 təklif, 5 maddədən ibarət təklif hansı ki, delimitasiya, demarkasiya, qoşunların çəkilməsi, ərazi bütövlüyünün tanınması və sülh müqaviləsinin imzalanması istiqamətində Azərbaycan ciddi təkliflər verib və Ermənistanın ümumi rəhbərliyi məhz bununla razılaşıb. Lakin buna baxmayaraq revanşist qüvvələr, özlərini Qarabağ klanı adlandıran bir sıra fraksiyalar və yaxud qurumlar bu istiqamətdə təxribatı özləri üçün bir revanş seçib bu istiqamətdə addımlar atdılar. Cənab prezident də bir mənalı şəkildə məhz onlara verdiyi cavab, eyni zamanda Ermənistanla olan münasibəti çox mühüm bir istiqamətdə təhlil etdi və diaspora təşkilatlarının nümayəndələri də bunu dərk etdi ki, hansı istiqamətdə özlərinin gələcəkdə siyasətini qursunlar. Və ermənilər də bundan, eyni zamanda ermənilərin havadarları ciddi bir nəticə çıxarmalıdırlar. Və Azərbaycan ərazisində Qarabağda yaşayan ermənilərlə bağlı da bir mesajımız oldu. Əsas məqam da ondan ibarətdir ki, Azərbaycan konstitusiyasının pozmayan, hər hansı bir cinayət törətməyən və gələcəkdə Azərbaycan konstitusiyası ilə yaşamaq istəyən, istənilən erməni məhz Azərbaycan ərazisində qala bilər, yaşaya bilər. Yəni, onlar bizim vətəndaşlarımızdır. Yox, əgər hər hansısa bir cinayət edib, yenidən
təxribatlarla məşğul olursa, bunlarla ciddi məşğul olmalıyıq, olacaq. Gələcəkdə də biz bunların mütləq şəkildə cavabını verəcəyik. Əsas məqamlardan da biri məhz sülh müqaviləsinin imzalanmasıdır. Və burada da bir məqam vardı ki, cənab prezident də qeyd elədi ki, Azərbaycanın ərazi bütövlüyünün tanınması. Biz dəfələrlə demişik, Azərbaycanın indiki ərazisi və digər dövlətlər, bizim ata-baba yurtlarımız Azərbaycan Xalq Cümhuriyyəti vaxtından olan varis bir dövlət kimi konstitusiya təsbit olunur. Lakin ermənilərin ərazisi bir mənalı şəkildə Ermənistan SSR-nin varisidir. Burada da Dağlıq Qarabağ, hansı ki o vilayət şəkilində zorla Azərbaycan ərazisində elə bir qurum yaranıb, bu Azərbaycanın bir mənalı şəkildə öz ərazisidir. Biz də onların ərazi bütövlüyünü tanımayacağıq və taniyası olsaq da onlar bilsin ki, biz öz ata-baba torpaqlarımıza, qədim yurtlarımıza da iddialıyıq. Yəni, bunu da bunlar başa düşməlidir. Hərbi məsələlərə gəldikdə, məlumdur ki, Azərbaycan ordusu Şuşanı necə fəth edibsə, necə, Allah bütün şəhidlərimizə rəhmət eləsin, biz şəhidlər vermişik, eyni zamanda analarımız, bizim şəhid anaları şəhadəti şərəf sahib, bəli, Azərbaycan ordusu rəşadət göstərib, bunu heç kim dana bilməz, nə qədər erməni sektoru, segmenti, kütləvi informasiya vasitələrində müxtəlif versiyalar irəli sürsə də bu bizim halal qələbəmizdir, bu bizim haqq səsimizdir, haqqımızdır. Məhz bu istiqamətdə də ciddi mesajlar verildi. Digər məsələ, mədəni irsi qorumaq, eyni zamanda bizim abidələrimizlə bağlı, tarixi yerlərimizlə bağlı, erməni vandalizmlə bağlı, ikili standartla yanaşma dünya tərəfindən, bunların hamısının qarşısının alınması istiqamətində hansı işlər görmək lazımdırsa, cənab prezident bu haqda da diaspora nümayəndələrinə məlumat verdi. Yəni, bir mənalı şəkildə qeyd etmək olar ki, Şuşada keçirilən Dünya Azərbaycanlıların 5-ci qurultayı çox mühüm əhəmiyyət kəsb edən tarixi bir qurultay idi. Bəli. Onların sənədləri də bu gündən başlayaraq ümumiyyətlə bu istiqamət tam şəkildə öyrənilir və özləri üçün hər bir diaspora təşkilatı məlumdur ki, bundan istifadə edəcək və Azərbaycan tarixinin, Azərbaycanın nə olduğunu, necə bir dövlət olduğunu bütün dünyaya göstərəcəkdir. Arzu müəllim, mesajlarla bağlı siz öz fikrinizi bildirdiniz. Ətraflı olaraq bir məqama toxunmaq istərdim. Cənab Prezident belə bir fikir söylədi çıxışı zamanı. Biz konkret olaraq 5 prinsipdən ibarət təklif irəli sürdük və Ermənistan bu 5 prinsipi qəbul etdi. Və beləliklə, Ermənistan rəhbərliyi rəsmən bəyan etdi ki, Azərbaycanın ərazi bütövlüyünü tanıyır və Azərbaycana hər hansı bir ərazi iddiası yoxdur və gələcəkdə də olmayacaq. Bu, Cənab Prezidentin fikirləridir. Daha sonra, üzr istəyirəm, Ermənistanın diversiya təxribat qrupu Azərbaycan sərhədinin Zəngilan istiqamətində növbəti hərbi insidentə əl atdı. Bu, iki dövlətlər arasında olan razılaşmaya da ziddir. Ermənistan nə istəyir? Bilirsiniz, ümumiyyətlə, Ermənistan hansı bəyanat verməsinə baxmayaraq, nəzəri cəhətdən nəyə razılaşmasına baxmayaraq, bu proseslərdə ləyaqətli olmaq lazımdır. Ermənilərin səmimiyyətinə sona qədər inanmaq olmaz. Bu 5 prinsiplə razılaşan dövlət başçıları, eyni zamanda Ermənistan hakimiyyəti, məlum məsələdir ki, praktiki cəhətdən də bunu həyata keçirməlidir. Aprel ayının sonuna artıq delimitasiya və demarkasiya ilə bağlı sərhədlərin mütləq şəkildə komissiyalar formalaşmalıdır və komissiyaların iş prinsipləri ortaya qoyulmalıdır. Düzdür, artıq Azərbaycan Xaricilər Naziri Cənab Bayramov və Ermənistan Xaricilər Naziri Ararat Mirzayan arasında bu danışıqlar gedir və mütləq şəkildə bu problem həll olunmalıdır və düşünürəm ki, olunacaq da. Eyni zamanda bir sıra dünya dövlətləri, ATƏT-in Minsk qrupunun həmsədirliyi, eyni zamanda Cənab Prezident öz çıxışında qeyd etdi, iflasa uğradıqdan sonra ayrı-ayrı dövlətlər özlərinin nümayəndələrini təyin edib. Rusiyanın nümayəndəsi, Amerika Birləşmiş Ştatlarının nümayəndəsi və Fransada prezident seçkiləri artıq bitdi Makronun qələbəsi ilə. Yəqin ki, onların da nümayəndəsi olacaqdır və artıq hər bir dövlət ayrı-ayrılıqda Ermənistana
təsir və təzik mexanizmindən istifadə etməlidir. Yəni, əgər hakimiyyət, Ermənistan hakimiyyəti bunu tam şəkildə qəbul edirsə, o 5 prinsipi qəbul edirsə və bununla razılaşırsa, o prinsiplərə uyğun olaraq da, maddələrə uyğun olaraq da praktiki öz əməli işini göstərməlidir. Bu, buna baxmayaraq, siz qeyd etdiyiniz kimi, Zəngilan istiqamətində məhz sərhəddə baş vermiş hadisə, ermənilər baxmayaraq ki, bunu başqa cür çatdırmaq istəyirlər ki, dislokasiya yerindən məhz post dəyişməsində onların erməni hərbicisi itkin düşüb. Bu belə deyil, həqiqətən təxribat qrupu olub və o təxribat qrupunun bir üzvü də Azərbaycan sərhəd qoşunlarının müvafiq strukturları tərəfindən ələ keçirilib. Mən düşünürəm ki, aparılan sorğu-sual hər şeyə aydınlıq gətirəcəkdir və onun kim olduğu, niyə bu tərəfə keçdiyi məsələsi, hansı təxribatı etmək istədikləri də aydınlaşdıracaq. Əsas məqam odur ki, məhz bu insidentlə bağlı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını bunlar yenidən meydana gətirmək istəyir. Çünki baş verən hadisələr məhz Ermənistan-Azərbaycan sərhəddində baş verir. Ermənistanın sərhəddini də həmişə Rusiya qoruyub. Rusiya qoşunları qorub. Bunlar bu addımı atmaqla çalışırlar yenə də Rusiya tərəfi bu özlərinin bu siyasi oyunlarına qatsınlar. Çünki daxildə onlara nə qədər cəhd etdilərsə, istər Fərrux Yüksəkliyi məsələsi, digər istiqamətdə bunu edə bilmədilər. Artıq bu proses Kəlbəcərdən orada da baş tutmadı, keçiblər bu tərəfə hansı ki, həqiqətən artıq sərhəd məlumdur. Yəni orada əvvəlcədən İSSR-i arasında, İSSR-i vaxtı Azərbaycan və Ermənistan arasında olan sərhəd tam şəkildə Azərbaycan tərəfindən nəzarət olunur. Burada məsələ bir mənalı şəkildə yayınmalar, o dediyim kimi praktiki addımlar atmaqdan yayınmalar və nəyin bahasına olur olsun status quo-nu saxlamaqdan gedir. Paralel olaraq təxribat törətməklə eyni zamanda Ermənistanın özündə mitinqlər başlayır. Və mitinqlərdə də əsas məqam Ermənistan hakimiyyətinə qarşı, məsələn, sülh müqaviləsinin imzalanmasına qarşı atılacaq addımlardır. Yəni, bunların hamısı planlı şəkildə olan məsələdir ki, nəyin bahasına olur olsun, məhz bu sülh müqaviləsinin imzalanmasından qaçsınlar, ərazi bütün tanımasından qaçsınlar. Düzdür, bir daha qeyd etməksəm, nəzəri cəhətdən bunlar hər şeyə normal baxır və səmimilik artıq ortadadır, praktiki addımlar atılmalıdır. Lakin buna baxmayaraq nəyin bahasına olur olsun, Ali Başkomandan da qeyd etmişdi ki, biz məcbur edib onları sülh müqaviləsini imzalatdıracaq. Başqa yolu yoxdur. Qeyd etdiniz, Ermənistanın da daxilində qarşı durma var və qeyd etdiniz ki, orada mitinqlər keçirilir, bu həqiqətən də belədir və mitinqlərdə də iştirak edənlər Dövlət Universitetinin tələbələridir, itkin düşənlərin doğmalarıdır, hansı ki, onlar Paşinyana qarşı çıxırlar, onun istifasını tələb edirlər. Nələr baş verəcək, hələ də sual altındadır. Bilirsiniz, bu tələbələrdən istifadə etmək, bunlar hamısı vasitədir. Yəni, bir vasitə kimi. Əsas hər bir baş verən hadisələrdə səbəb və məqsəd axtarmaq lazımdır. Bu məqsəd ondan ibarətdir ki, nəyin bahasına olur olsun, status quo saxlanılsın. Çünki Paşinyan hakimiyyəti artıq prezident başda olmaqla bütün strukturlarda özlərinə uyğun, öz partiyalarına uyğun, öz siyasi xətlərinə uyğun şəxsləri yerləşdiriblər. Lakin bir düşünürəm ki, məhkəmə sistemində də müəyyən dəyişikliklər olacaqdır. Əsas məqam bundan ibarətdir ki, Qarabağ klanı, istər Ohanyan olsun, Sarkisyan olsun, Koçaryan olsun, bunlar bilir ki, bu proseslər başa çatdıqdan sonra sonu onların həbsidir. Çünki 44 günlük müharibədə, müharibənin məğlubiyyəti də onların üzərindədir. Təsəvvürün, Seyran Ohanyan Şuşa müharibəsi, məhz o hissədə müharibə gedəndə Şuşanın komendantı olub və birinci fərarilib eləyib qaçan o olub. Ona görə də bu nəyin baxasına olsun xalqdan bunu gizlətməkmi və yaxud başını qatmaqmı ən həssas kontingent kimi də həlak olmuş əsgərlərin analarından, tələbələrindən istifadə edirlər ki, sabah problem baş versə tələbəni əsgərliyə çağıra bilərlər və Daşnaqsutun partiyasının güya nümayəndələri kimi o gənclərdən istifadə edirlər. Yəni, yenə də mitinqlər təyin olunub sabah, biri gün, may ayının birinə qədər sonra artıq onlar öz fikirlərini güya bildirəcəklər. Hətta onların fiyaskoya uğramasının
bir şahidi də olduq ki, bir epizodun da şahidi olduq. Ohanyan və onun dəstəsi Laçın dəhlizi vasitəsilə separatçılarla görüşə getməyə çalışırdılar. Onun da qarşısı məhz Rusiya kontingenti, hansı ki, sülhməramlılar tərəfindən alındı. Düşünürəm ki, bu siyahını verən dilə Paşinyanın özü vermişdi ki, bu siyahıda olan bu şəxslər hakimiyyət dövlət əleyhinə gedir. Onun qarşısı və düşünürəm ki, Azərbaycan tərəfi də məhz onlar Qarabağa separatçılarla görüşə gəlsələrdi, Azərbaycan ərazisində keçirlər, bunun iradının biri sülh məramlarının idi və onların özləri ilə də bağlı müvafiq qərarlar qəbul ediləcəkdir. Yəni, belə bir kaotik vəziyyətdir. Ermənilər çalışır ki, bu istiqamətdə adlarını müxalifət qoyub, iqtidar qoyub, əsas məsələ odur ki, gələcəkdə öz cinayət törətdiklərinə görə alınacaq cəzalardan yayınsınlar. Burada başqa bir məsələ yoxdur. Bu, onların daxili siyasətində baş verən hadisələrdir. Buna baxmayaraq, Ermənistan hakimiyyəti başqa yolu yoxdur. Onlar kommunikasiyanın açılmasından məşğul olacaqlar. İstər Zəngəzur dəhlizi olsun, istər Qazaq istiqamətdən olsun, istər delimitasiya, demarkasiya olsun, başqa yolu yoxdur. Çünki dünyada bunların kim olduğu və Azərbaycanın haqq səsinin həqiqətən dünyaya çatdırılması istiqamətində biz əlimizdən gələni etdik və düşünürəm ki, artıq dünyada o ikili standartdan yanaşma olmaqla bərabər Azərbaycanın haqq səsində başa düşürlər. Aydındır. Növbəti sualım. Avropa Şurası Parlament Assambleyasının yaz sesiyası öz işinə başlayıb. Yaz sesiyanın ikinci günündə Ermənistan təmsilçiləri yenə də Azərbaycana qarşı qərəz kampaniyası aparırlar. Ermənistan təmsilçilərindən, demək, Avropa Şurası İnsan Hüquqları üzrə komissar Dünya Miyatoviçə ünvanlanan bir sual oldu ki, qondarma erməni hərbi əsirləri ilə bağlı, amma buna baxmayaraq Dünya Miyatoviç sualı çox gözəl cavablandırdı. O cavabını verərkən söylədi ki, biz hər iki ölkə ilə normal münasibətlər qurmaq istəyirik və biz sülhün tərəfindəyik. Yəni, artıq bu qarşı durmaya son qoyulmalıdır, sülh lazımdır regionda olsun, ölkələr arasında sülh olsun. Artıq bütün dünya Azərbaycan ritorikasını qəbul edir. Yəni, biz sülh istəyirik, dünya da bunu istəyir. Dünya istəyir ki, bu məsələ artıq sonda öz həllini tapsın. Düşünürəm ki, nə qədər ermənilər orada təxribatçı çıxışlarla yadda qalsalar da, hətta bir sıra, necə deyərlər, plenar iclaslar vaxtı zalı tərk etmək, belə məsələlərlə bunlar məşğul olsalar da, artıq dünya Ermənistan-Azərbaycan münaqişəsində müharibəsində nələrin baş verdiyini, post-münaqişə dövründə hansı addımların atıldığını və Azərbaycanın heç kimin torpaq ərazisində torpaq iddiası olmadığını bunlar dərk edir. Məhz bu istiqamətdə də aparılan xarici siyasət, cənab prezidentin o qurumların rəhbərləri ilə görüşündə ortaya qoyduğu məsələlər, bütün artıq bu öz, necə deyərlər, bəhrəsini verməkdədir. Və paralel olaraq həm Avropa parlamentində bugün Azərbaycanın parlamentarilərinin bir qrupu iştirak edir, hansı ki, istər Cənab Səməd Seyidovun, istər Nigar Arpadarayın, digərlərinin çıxışında bir daha biz gördük ki, haqqın səsini məhz biz ermənilərdən də artıq və faktlara sökənərək tam şəkildə çatdıra bilirik. Təbii ki, qarşıdakı o qurumların təmsilçiləri də bilir ki, əgər faktlarla danışırlarsa, eyni zamanda gənc bizim parlamentarimizdən Kamal Cəfərovun çıxışı, bunlar hamısı bir mənalı şəkildə ermənilərə verilən tutarlı cavablardır. Tutarlı bunlar da nəticələr çıxarılır. Nəticə çıxarır, başa düşürlər ki, nə qədər erməni tərəfi indiyə qədər saxta soyqırım, eyni zamanda Qarabağ məsələsi, kilsə, digər istiqamətdə bunlar daimi kimdəsə ərazi iddiası, bütün bu məsələləri nə qədər qabartsalar da ortada konkret olaraq hər hansı bir fakt yoxdur. Yenə də onların arzuları ürəklərində qaldı. Təbii ki, qaldı və qalacaqdır da. Çünki dünya düzümü artıq başqa cürdür. Bəli. Artıq bilirlər ki, regional sülh olmasa o beynəlxalq uçuruma gətirib çıxardır. Bir dəhə istər Qərbdə, istər Amerika Birləşmiş Ştatlarında hər yerdə görürlər ki, Ukrayna, Rusiya münaqişəsi gətirib nəyə çıxardır. Bugün əgər
Cənubi Qafqaz regionunda stabillik olmasa, sülh bərqərar olmasa, heç də bunlar kənara qaçan deyil. Çünki regional təhlükəsinin sonu beynəlxalq təhlükəsizlikdir. Ona görə də həm Avropa bundan nəticə çıxarmalıdır, həm Qərb nəticə, bütün qurumlar nəticə çıxarmalıdır ki, bunun sonu nə ilə nəticələr. Ermənilər bugün təxribat törədə-törədə regional təhlükəsizliyə ən böyük təhdiddirlər. Aydındır. Arzu müəllim, bu günlərdə Speaker Sahibə xanım Qafarova öz komandası ilə belə deyək Gürcüstana səfər etdi. Siz Gürcüstan-Azərbaycan parlamentlər arası dostluq qrupunun rəhbərisiniz. Parlament diplomatiyası öz sözünü deyir, öz işlərini görür. Gəlin bu barədə danışaq. Səfəriniz necə oldu? Təşəkkür edirəm. Hörmətli Speaker Sahibə xanım Qafarovanın bu rəsmi səfəri idi. Rəsmi səfərdə biz bir nümayəndə heyəti, mən Azərbaycan-Gürcüstan dostluq qrupunun, işçi qrupun rəhbəriyəm və bizim nümayəndə heyətində həm müxalifət nümayəndələri, həm iqtidar nümayəndələri təmsil olunurdu və digər tərəfdən də təbii ki, onların dostluq qrupunun rəhbəri, vice speaker Arçil Talakvadze o qurumuydu. Bizim görüşümüz keçirildi və regional məsələlər, erməni təxribatı, ümumiyyətlə, bütün baş verən hadisələr, iqtisadi məsələlər. Sahibə xanımın Gürcüstan Prezidenti Salomo Zurabişvi ilə görüşü oldu. O görüşdə də Azərbaycanın haqq səsi, Azərbaycanın apardığı siyasətlə bağlı çox geniş açıqlamalar verildi. Sonra spikerlə təhbətək görüş, eyni zamanda komanda ilə siz dediyiniz kimi görüşlər keçirildi. Və bu görüşlərdə də Azərbaycanın apardığı siyasət, Ali Başkomandanın məhz istər müharibə istiqamətində, istər iqtisadi islahatlarla bağlı apardığı məsələlər, parlament səviyyəsində eyni zamanda başnazirlə görüş, yəni bütün proseslər Azərbaycanın haqq səsini dünyaya çatdırmaqdan ibarətdir. Ən mühüm məsələlərdən də biri odur ki, qanunverici orqanlar öz arasında nə qədər yaxınlıq etsələr, görüşlər keçirsələr, unutmaq lazımdır ki, 400 minə yaxın bizim azərbaycanlılar Gürcüstanda yaşayır. Eyni zamanda onların problemləri ilə bağlı məsələlərin qaldırılması ən ümdə problemlərin həlli istiqamətində atılan addımlardır. Yəni, istər pandemiya dövrü olsun, istər müharibə dövrü olsun, Gürcüstanla olan əlaqələrimizin həm makro-iqtisadi yanaşmalar, makro-iqtisadi layihələrin həyata keçirməsi və digər istiqamətdə çox ciddi müzakirələr apardı və parlament səviyyəsində də hətta komitələr bir-biri ilə gələcəkdə işləmək üçün bir memorandum imzalanması istiqamətində danışıqlar getdi və üç dövlətin parlamentarilərinin rəhbərlik səviyyəsində Türkiyə, Gürcüstan və Azərbaycan parlamentarilərinin birgə görüşü, birgə bəyannamələri, birgə atılacaq addımlar istiqamətində də çox ciddi müzakirələr getdi. Demək olar ki, regional təhlükəsizliyə münasibət, bütün problemlərin həlli üçün bu çox mühüm və əhəmiyyətli bir görüş kimi düşünürəm ki, yadda qaldı. Milli Məclisin son plenar iclasında hansı məsələlər müzakirə olundu? Dünən plenar iclasın... Biz izlədik, amma istərdim geniş tamaşaçı auditoriyasına da çatdıraq. Orada bir neçə istiqamətdə. Birincisi, Hesablama Palatasının illik hesabatı oldu. O da çox mühüm əhəmiyyət kəsb edir və Palatanın rəhbərinin hesabatı dinlənildi. Ondan sonra keçən iclaslardan qalmış ikinci, üçüncü oxunuşda olan məsələlər, həm hüquqi müstəvidə olan məsələlər, ən mühüm məsələlərdən də biri təbii ki, sosial paketi idi. Bu pensiyalarla bağlı. Bəli, məsələ buna görə istədim bu mövzuyla bağlı danışasınız. Bir məsələni mən tamaşaçılar üçün də maraqlı olar ki, son vaxtlar sosial paketlə bağlı məhz cənab prezidentin qoyduğu prioritet istiqamətlərdən biri sosial paketdir. Pensiya, təqaüd və digər istiqamətlər. Tələbələrin təqaüdü, xəstələrlə bağlı. Bunların hamısında əmin ola bilərlər ki, xeyli irəliləyişlər var və bu istiqamətdə istər Sosial Müdafiə Nazirliyi, istər parlament, digərləri bütün bu proseslərdə əsas məqam suverenlik, müstəqillik və Azərbaycan xalqının rifahıdır. Çox sağ olun. Siz sağ olun. Təşəkkür edirəm. Suallarımız çox idi. Sualları da ətraflı cavablandırdınız. Təşəkkür edirəm. Çalışdıq ki, bu bizə ayrılmış vaxt çərçivəsində müxtəlif mövzulara toxunaq və cavablarımızı sizdən alaq.
Bir millet vəkilindən. Sağ olun. Təşəkkürlər. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktual'ın qonağı Milli Məclisin deputatı Arzu müəllim Nağıyev idi. Sizə dərin təşəkkürümüzü bildiririk. Sağ olun. Çox bizə ayrılan efir vaxtımız sona çatdı. Dünya televiziyasının efirində DTV Aktual'ı izlədiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.